Kime zamanlar müddet için ben anladım. Bir zamanlar müddet için ona bakanmak olursa. Bir yalan demiş. Ben bak prezidentim. Bu durumdan prezidentimiz ülkelerini göremez. Prezidentimiz yoksa. Nerede yaşarsın? 11 ile hapis cezası verilmesini öz nitelikler mahkemeden fahiş etti. Ve 255. maddenin cinayet mecellesinin 721 maddesinin siyasında olduğunu bildirdi. Aslında ise 255. madde cinayet mecellesinin 7-1 maddesi siyasında değil ve hiçbir vakit böyle bir hal olmamıştır. 7-1'de hiçbir vakit 255. madde olmayıp ve yoktu ve olmadı bilmez. Ona göre ki o özümüzdür. Özümüzü 7-1'e farklı satmak. Çünkü sağda olan 7-1'imiz, sağda olan 7-1'imiz, özümüzü biz. Biraz o sahada farklı çatmak. Onlarla koysak, bu islahı geçenden sonra demokratik güveler gelene çağında vatandaşların kanun karşısında hamısının beraber olduğunu bize getirmek için o maddenin 7-1'e savunmasını taraflayan ama nedenliğin yok. Çünkü nedenli devlet kanunu olmalı. Süsü ayrıca tercih. Yani en aşağısı prezident ferman verilmesi, dövüş şaraitine çeşit, muharebe şaraitine çeşit. Başka bir bulabilir. Nasıl da? Özü okudu. Ölçüde yani 90'da. Ölçüde 90'da. 7-1 maddesi aslında değil ve hiçbir vakit olmamış. Ümumiyetle prokurorluk çıkışında mahkemede araştırılan ve bakılan sunuklara değil, iktidari sınıfın mentiksiz ve esassız, kanunsuz ve tertip metodlarıyla topladığı, tertip ettiği hemen tezatlı ittihamlamaya esaslanarak çıkışında yalnız ve yalnız hemen ittihamlamayı okumakla kanunların, insanların, adaletliliğin taraflarını yok, Allahsızlığın ve kimlerin ise siyasi siparişlerinin taraflarını yerine getirir. Ve nihayet hemen ittihamla alakadar Şahid Ahmetov Mahmud Erşadoğlu, mahkeme ve istidaka verdiği ifadelerinde, hakikaten de başında avtomat silah ve patron olmasını, icazetsiz dövüş bölgesinde olan hərbi hissləri tərk etməsini, maşındakı ağa adlı milliyyətcə qazaq olan qızın pasportunun olmamasını, Yaşar Şükürovun şəxsiyyətini təsdiq edən sənədlərinin üstündə olmamasını, maşını gölməçəyə salaraq mənim paltarımı çitli suya batırdığını, Zərək Şəhim kim bilir ki, zaman onu taşdığına görə ki, maşın salıb üstünü bulamışdır. Bunlar bu maddeyi kan baktığından istifadə edilir. İndi gör o bizi nə deyirlər, ama da baktığında. Mənim onunla əlaqa olmağım, hadisə yerinə gəlmiş polis işçilərinin sərəncamına tabi olmadığını və onlara müqavimət göstərdiyini söyləmişdir. Şükürov Yaşar Şükürovu isə ibtidai sintaq və məhkəməyə verdiyi ifadələrində Sariyev Şakir Yusif oğlunun avtomat silahının əlindən dartdığını və bunu mənim onun söyməyimin ona pis təsir etməsi ilə əlaqələndirərək avtomatı Şakirin əlindən almağa cəhd etdiyini dolayısıyla etiraf etmişdir. 7 ildən sonra ərizəni ona Milli Təhlükəsizlik Nazirliyinin əməkdaşlarının yazdırdığını bildirmişdir. Özü dili ilə deyir ki, yüzləşmədə sual verir. Yaxşı, sən deyirsən ki, atılmaqdan tutun fərərə. Niyə tutun fərərə? Cavab verir sualı. Zaman bana söyüdü, söyüş mənə pis təsir etdi, atılmaqdan. Hələ yaxşı, mən bilmir, o vaxt ölçədi, dünyanın gelinlərdi, bakalacaq deyirsən. Bunu özü deyir, zərər çəkmiş dili ilə. Sürücü deyir dilin ya, hala zarar gelmiş deyir ki Cemalettin bizden ona göre dalaştı ki sürücüye dedi ki maşını üstüme sürmüşsen. Sürücü deyir ki maşını görmekçe salmışsın bunu işte. Batalyondan alır, dövüş kapısından alır. Tamamıyla bir kenar bir yerde. Şehir sürücüsünüzde sulak bir şeyle gelirsiniz. Görürsünüz Napadenya var, Arujia. Böyle bir hadisa olur. O da size 255 lira. İktidai istintak zamanı dindirilmiş, Bəylər Uziyyəddin Əmiroğlu şahid kimi məhkəməyə dəvət olunmaz. Bilmirəm, bu da təhlükəsizliyi nazirindir, niyə kəndir? Və onun sağ gözü aradan gəlmək üçün budur. Məhkəməyə dəvət olunmasa da, siz onun ifadəsini arayanası yoxdurdunuz, sonra özünüz də gördünüz ki, faydası yoxdur, qatladınız, gördünüz. Və onun sağ gözü aradan gəlmək üçün budur. Və hadisə gecə baş verdiyindən, ətraf qaranlıq olduğunda o hadisəni dəqiqliklə bir gözünü də görə bilməz. Zərər Kərim sözü iki gözünü görə bilməyir bilmək gecədə. Şahid o tək gözünü nətə görür? Görə. Və prosessual qanunlara görə özünüz də yaxşı bilirsiniz ki, onun ifadəsi sübut ki, qiymətləndirilə bilməz. Sorun ifadəsini 90-cı dayaq mütəllif olun əmri ilə mənim şahidlərimdən biri də sorudur hamaya, davranışların yanına. Hakim de İsmail Şerber kim ona koydu? Sen olsa görür. O görebilir. İstintakın ve mahkemenin sorularına cevap olarak
Resmi Müdafiə Nazirliyi mənim hər hansı bir ərazi özünü müdafiə batalyonunda hərbi xidmətdə olmağımı təsdiq etməmişdir. 708 sayılı hərbi hissənin batalyon komandirinin təyin edilməsi haqda əmirlər göndərmiş və mənim batalyon komandiri təyin olunmağı haqda əmrin olmadığını bildirmişdir. Bütün kombatların siyasını əmirlər çağırışını göndərir, mən yoxam orada. Məhkəmə istintaqının gedişi zamanı həmin ixtamla əlaqədar məhkəmə hərbi cinayət anlayışı qanunlarına əsaslanıb 7 ədəd yazılı vəsadətlər verərək 255-ci maddənin subyekti olmadığını qüvvədə olan mövcud qanunlar əsasında sübut edilmişəm. Hərbi qulluqçunun hüquqi vəziyyəti arayışlarla, şahid ifadələrlə deyil, rəsmi əmirlərlə müəyyən olunur. Bu cinayət məcəlləsinin hərbi cinayətlər hatta şərhinin 232-ci maddəsinin 12-ci bəndinin tələbləridir və bu tələbə məhkəmə tərəfindən hökmən əməl olunmalıdır. Həmin hadisə baş verəndən sonra 15.97 tarixdə Respublika Prezidentinin fərmanı ilə amnistiya aktı qəbul edilmişdir. Həmin əməldə amnistiya təsdiq olunmalıdır. Hadisə vaxtı döyüş şəraitində anlayışaq da Azərbaycan Respublikası qanunu olmamışdır. Hadisə baş verəndə Azərbaycan Respublikası döyüş şəraitində anlayışı olmamışdır. Bu qanun hadisədən sonra 4 Noyabr 92-ci tarixdə Milli Məclisin 917 nömrəli qərarı ilə qüvvəyə minmişdir. Və ağırlaşdırıcı hadisə olunduğuna görə bu qanunun geriyə qüvvəti yoxdur. İttihama cəlb etmə müddəti ötdüyünə görə həmin ittiham cinayət məcəlləsinin 4-cü maddəsinin 3-cü hissəsi ilə qətm olunmalıdır. Hadisə baş verən anda atəşin kimin tərəfindən açılması, qəsdənmi, yaxud ehtiyatsızlıqdan mı açılması qanunun tələb etdiyi qaydada araşdırılmamışdır cənab prokuror. Yara qanunun istiqaməti hökməndir bu. Hansı diametri güllə yerinə uyğun gəlib gəlməməsi heç bir tərəfindən müəyyən olmuyor. Mən deyirəm, mən silaha dirəmişəm onun sağlıdır. Siz deyirsiniz ki, soğudu yaralanır. Hansı istiqamətdə gedir güllə? Yara qanunun istiqaməti nədir? Hansı diametri güllə uyğundur? Bəli, bəli, heç bir şey keçirilmir bu. Üstə gəl. Ateş açılan silah müəyyən edilmir. Ortada silah yox. İş materiallarından da göründüyü kimi, hadisə yeri gecə vaxtı zülmət qaranlığı olmuş və hadisə yerində çoxsaylı və silahlı naməlum şəxslər olmuşdur. Mən isə tapançanı onun sağ burnuna söykəyərək Çakirin atılma silahının buraxmasını tələb etmişəm. Şükürov isə sol qaldırımda xəsarət almışdır və bu barədə 7 il ərzində heç bir yerə şikayət etməmişdir. Hadisə vaxtı mən heç bir könüllü ödünün qarşı batalyonunda və yaxud da 708 sayılı hərbi hissə tərkibində həqiqi hərbi qulluqda olmamışam. Ehtiyatda olan mayor rütbəli mülki vətəndaşını Fövqəladə Vəziyyət üzrə Ağdam rayon komendantının əmri ilə ictimai əsaslarla əmək haqqı almadan rayonun Qərbən, Göytəpə, Güllücə və Qındırıstan sovetlikləri üzrə ictimai komendant vəzifəsini icra etmişəm. Bu barədə Ağdam rayon polis dairəsinin əmrinin surəti cinayət işinə əlavə olunmuşdur. Sizdə var ki, cinayət işinə həmin əmri bilsin. Bax, həmin ərəfədə Əhmədov Cəmaləddin Quduşoğlu'nun hüquqi vəziyyəti bu əmrdə göstərilir. 708 sayılı hərbi hissəyə təlim toplanışına göndərilmiş əsgərlər həmin hadisədə 3 gün əvvəl arxada təlim keçmək və patron xidmətində istifadə olunmaq üçün müvəqqəti olaraq mənim sərəncamına verilmişdir. Və Fövqəladə Vəziyyət üzrə İctimai Komendant kimi nə mənim özümün, nə də ki təlim toplanışına yığışmış həmin əsgərlərin hadisə baş verən anda döyüş şəraitində olmaları üçün komandanlıq tərəfindən hərbi nizamnamələrin tələbləri qaydasında heç bir rəsmi əmr olmamışdır. Bir babayı gözünü yoruz vaxtiyyətini. Öyrənmiş 200 lüksə bir sprat almaq. O qədər özüm almışdır. Əkabın bir sprat yazsa o vaxt döyüş şəhərdə olacaq. Ona düzgün deyil. Səhər onların hamısı beləcə tarif ekspertsiyona keçiriləcək və o hökum verənlə cənabına çatacaq. Bu olmalıdır əmirlərlə, çünki hüquqi status dəyişdikcə əmirlərlə dəyişməlidir. Qeyri arayış onu sübut deyil. Əmir olmalıdır. 708-in plan batalyonu döyüş şəraitinə keçirilsin. Əmrə əlavə olunmalıdır. Raşot Silsilistva Pratimita, Raşot Silsilistva Tavoji Batalyona filan peşbəkən və dəlilmiş orda məhvi şeylər də var ki, mənə başlamadır işləmək. Ama hansı məhvi paketdə sürmüşdü, gelinməli olar ki, qəlbi, bu tür tələkdir. 708-i yazır. O yazı ki, 708 o vaxtı yox. Yox. Bu barədə Ağdam rayonunda vəziyyət üzrə ictimai komendant kimi nə mənim özümün, nə də ki təlim toplanışına yığılmış həmin əsgərlərin hadisə baş verən anda döyüş şəraitində olmaları üçün komendantlıq tərəfindən hərbi nizamnamələrin tələbləri qaydasında
78 sayılı hərbistlə komandirin 18 iyun 92-ci tarixi 38 günləri əmri yuxarıda göstərdiklərini bir daha çıxdır. Əmrin mətnindən də göründüyü kimi həmin əsgərlər hansısa Mayor Əhmədovun sərəncamlarıdır. Bəla burasıdır ki, yazılıb Mayor Əhmədovun sərəncamlarıdır. Heç kim mən o Mayor Əhmədovun deyir. Nə olsun ki, orada yazılıb Cəmaləddin Əhmədov. Elə bir əmr yazılıb ki, təlim toplanışına gəlmiş İsmaildan 21 nəfər, Mücahiddan 23 nəfər verilsin Mayor Əhmədovun sərəncamı. Onlara tapşırılsın ki, Mayor Əhmədovun hər bir əmrində sözsüz ifadə olunsunlar. Kimdir, həmin əsgərlər hansısa Mayor Əhmədovun sərəncamına verilir və Əhmədovun əmrlərində sözsüz tabi olmaq onlara əmr edir. Bütün bunlar sübut edir ki, həmin əsgərlər 708 sayılı hərbi hissənin hansısa batalyonuna verilsəydilər, əmrdə məhz həmin əsgərlərin 1-ci, 2-ci, 5-ci və yaxud da digər sayılı batalyonunun şəxsi heyətinin siyasına daxil edilərək, həmin batalyonunun sərəncamına verilmələri haqqına əmr edirlər. Haqqına əmr verilir. Necə prekisiyonu verilirsən, tabota, keç verilsin üçüncü batalyonun şəxsi heyətinin siyasına daxil olsun. Və təlimat burada məhz niyə bu yazır ki, Cəmaləddin Əhmədovun əmrinə tabi olsun? Orada əsgərə yazmaq lazım deyil ki, əmrə sözsüz tabi olsun. Qüvvədə olan daxili nizamnamənin tələblərinə görə əsgər komandirin əsgəridir. Ona tabi olmaq, onun tabiçiliyinə xatırlatmaya ehtiyac yoxdur. Bax, burada əmrdə məhz ona görə xatırladır ki, Mayor Əhmədov, o hansısa Mayor Əhmədov, 708-in zabiti deyil. O da o sallatlara tapışır ki, bala, baxmayaraq ki, sizin zabit deyil. O ictimai komendantdır. Amma onun tabirindəsin, sağ, əmri yerinə yetirir. Və mən də deyirəm ki, göstər ki, əmrindən çıxmasın. Bax, o cümləni mən özüm salmışam. Ki, hökmən əmrindən tabi olsun, çünki komendantdır, da istifadə edəmişsin. Daxil edərək, həmin batalyonun sərəncamına verilmələri qeyd olunur. Həmin əmrdəki Mayor Əhmədov cümləsi isə Fövqəladə Vəziyyət rayon komendantı və Ağdam rayon polis dairəsinin rəisi polkovnik Rəşid Məmmədov məni ictimai komendant təyin etməsi haqqı olan əmrdəki Mayor Əhmədov cümləsinə əsaslandırılmış. Yəni, mənim əlimdə əmir var, mən ərazinin ictimai komendantıyam, ehtiyatlı olan mayor kimi, gətirəm ki, ayə ekran olucu. Sənin mayenlərin tabi olmur polisdə, mənim sərəncamımda polisdir. Qardaş, orduda nizam etsamı ordu yaratmalıdır. Töyümüsən bu zibolu kömək, buna yaxın durma, bunu bacardım. Ver birini mənə, durdu. Mən aparım komendant dostlarına istifadə edir. Danışımız belə olur ki, davay, verin. Doğruca yanlışdım da siz özünüz gördünüz. Apar istifadə elə, mən sənə söz verirəm canım. Mən səni nazirlə danışıb keçirdəcəm, qapıda tam batıracaq. Bizim danışımız belə olur. Şifahi sürətdə də götürməmişim ki, yox, çox, o sənə bir hafisa olur. Onlara rəsmi verilənin sənin canına. Ki, tabi olsun mənə. O əmri verib, götürüb gəlmişəm, görüşmüşəm, fevqalada vəziyyət dostlarına olur. Bağımlara, bağımlara, bağımlara. Bax, bu momentdə də mən evimdən durub gecə gələ verir ki, ilə gedəndə rast gəlmişsəm bu evi yıxılmışam. Yanında ölü keçdi, yanında mən məlum bir kadı, demoli yemək yoxdur. Maşında avtomatisi var, 3-4 nəfərdirlər, cavan-cavan uşaqlar, 2 yaşlı uşaqlar durlar. Kimdir, mübarizə düşüb cümur patronun silahına, sıfat da yedir silah üstündə. Və bu momentdə ateş açılır, deyir ki, bununla da bax, bunu bağlayıb sıxılır. İndi 7 metrə traktor deyir ki, 11. 5 10 insan olmuş, 7-5'in milyarı dökülmez. Heç olmasa ki, sana o siparişi verenə, bir de istirəmsiz o siparişi verenə, ya ya ki Allah, ne olsun? Deyərdin ki, əliylə gətirir, deyirsən. Gəncəni denən o, o daşı da apardı, səndən Allah apardı. Əmrdəki Mayor Əhmədov cümləsinə əsaslandırılmış və həmin əsgərlər məhz ictimai komendant Mayor Əhmədovun sərəncamına verildiyinə görə, yəni 700 sayılı hərbi hissədən kənar mülki şəxsin sərəncamına verildiklərinə görə, onların mənim əmrlərimə tabi olmaları haqqda əlavə əmr verilmişdir. Əgər mən həmin anda 708 sayılı hərbi hissənin zabiti olsaydım, hətta kombat üçün adicə zabiti olsaydım, bir əsgər kimi onların mənə tabi olmaları, onların hərbi nizamları qoşmalı idi. Və bu tabi olmaqla əlavə əmr verməyə ehtiyac olmazdır. Bütün yuxarıda söylənilənlər məhkəmədə və istintaqda toplanmış əmrlər və rəsmi sənədlərlə sübuta getirilmişdir ki, Əhmədov Cəmaləddin Qudusovun 255-ci maddənin subyekti deyil. İskəndər Həmidovun belinə yazdığı bastığı 255. İskəndər Həmidov 255-ci subyekti olmayıb, subyekti olmayıb heç bir vaxt. İskəndər Həmidov daxili işlər naziri idi.
255'lik bekli olur. Yalnız daxili qoşunların əsker də zabitləri, İskender Əmirov heç bir vaxt daxili qoşunların nə komandanı olub, nə əsker olub, nə zabit olub. İndi cəmaatin əvvəl ola verməkdir, İsmət 255. Bütün yukarıda göstərilən hallara və hərbi cinayətlərin şahidinin 232. maddəsinin 13. bəndi əsasında hadisə baş verən anda mən ictimai əsaslarla mülki vətəndaş kimi vəzifə icra etdiyimə görə hadisə zamanı silahlı qüvvələrin normal fəaliyyətinə heç bir maneçilik olmadığını və s. bu kimi hallara görə həmin hadisə ümumi mülki qanunlarla təsdiq olunmalı. Ya amnistiya haqqı və yaxud da cinayət məcəlləsinin 4. maddəsinin 3. bəndi əsasında tam müddəti etdiyinə görə həcm olunmalıdır. Bu barədə artıq mən 10-cu dəfədir, deyirəm məhkəmələrdən. Məhkəməyə təqdim olunmuş sənədlərdən də görürük ki, mən mütəmadi olaraq xeyirxahlıq qardaşlı olmuşam. Şəhid, imkansız, qaçqın, əlil və əsgər veteran ailələrinə maddi və mənəvi köməklər etmişəm. Allah rəhmət etsin keçənlərimizə, babam dəyərli ki, oğul. Valla mən əhaliyyət sormaqsam, mənim sürdüyündə şirkliyinə baxmaqsam. Mən yaxşı şəhidim. Əlbistan olmaqsamadır. Biz asıl gəlin düşmələrimizdir. Bundan sonra durmasın, xeyirdim Cəmal Əhmədovun əlinə deyil, kiş şey olan kimi axtarır. Tək elan edirdim. Amma o boyda sənətlər deyil ki, neçə milyon dollar, manat, Cəmal Əhmədov halal poçtları olsun. Bax, o halası ilə kim işləyir yoxsa bu korkmanın içində halal poçtları olsun. Hətta bugün bana zulay olan təhmat üçün olur orada bunlara. Fahir o zaman. Onu niyə okumadın o sənətlərdə? Biz şəxsiyyətini tanıdıyız da Cəmal Əhmədov. Azərbaycan qəzətində kişi kifayətləmir. O filmin qabağında kəndir. Bir nəfər az yaşlı olmaqla himayəndə 6 nəfərdən ibarət ailədir. Erişim ermənilər tərəfindən işgal olur. Və müdafiəti köşkü kimi Bərdə şəhərindən məsullaşmışam. Əfqanistanda, Vietnamda və Qarabağ döyüşlərində kifayət qədər mənim fiziki və mənəvi əzab əziyyətlər çəkmişəm. Oradan ehtiyata buraxılmış və vətənin müdafiəsi üçün hər an hazır olan böyük zabitəm. Sadiqi materiallar hamısı sizlərə orada var. Hörmətli sədir, hörmətli qalqıcılar, ələ tutub siz iki gəncədir. Mən qadama görə bir istəyirəm, ha, sədir. Bax, siz iki imza aiddiniz. Əvvəla, unutmayın ki, siz hakimlikdən qabaq Azərbaycan kişisiniz. Hər ikiniz gəncsiniz, gənc kişisiniz. Və bu proses elə bir tarixi prosesdir ki, mən özümə görəm. Təsadüfdən doğaraq elə bir proses gəlib yaranıb ki, vaxt gələcək, mən sağ olam və yaxud da ölməyindən asıq olmayam. Özünü də görürsün, çəkdiyini də təsir edəm. Vaxt gələcək bu tarix artıq asılacaq. İndidən birinci növbədə öz kişiliyinizi, öz şərəfinizi, əsgər şərəfinizi qoruyun. Başa düşdüyünüz şeyhbət, mən bu yazdıqlarımı ona görə yazmadım ki, deyəm ki, mən bağışlayıb, mən həbsdən qorxan oldu belə. Əllərimizdə də arayış var. Azərbaycan qədəti yazıb ki, yalan deyir ki, kim olur. Nə forma yazmışsa, mən cavab olurum, alacaq. Yoldaşına soruşsun, böyle bir əməli var, görürüm. Bu mənim yazısı. Qəzət oxuyam. Allah rəhmət etsin, yox. İndi sənətləri çox tatlı gətirir. Afganistanı da, Vietnamı da, Qarabağı da, hamı dənizdə. Qarabağda döyüşən hər bir döyüşü mən yaşlandım. Hər biri bilir ki, Sürət Hüseynovun qoşununun qabağına eqaistlik olmasın, bir Cəmal Əhmədov süvarəni çıxarır. Bir Cəmal Əhmədov tək tabancıyla tapmaqaraq tankın üstünə baxır, atata gedirdim. Gedirdim və dediyimi dedim və geri qaytarırdım. 60 nəfərdə cinayətçi qaldırdım. O zaman telefonu götürür ki, hələ bizimkilər gəlir deyir ki, deyirdim, canım üçün mən döyüşdən itəri ürəyim edir, gəlsin də gözlüyor. Tavanı edir, tutmuşam. Mən belə döyüşdüm, sonra bölümdən də qorxdum. Allah canınızı sağ eləsin, sizə də evlat qismət eləsin, sizin də nəvələrinə bir qoşmaq eləsin, bu oyunu görəsin. Mən nəvəm var. Mən bu dəqiqə bilsə ki, baba o pirəkən düşəndə mən gündən atacaq, gen atarsın mənə çəkinlər. Yəni sözün nədədir? Az sonra keçəsiniz o zaman. Bak, bütün müsaidəm ki, müddətlərin hamısın, bilində yalan yox. Jurnalistlər onun hamısını yazıb qəzetlərdə var və siz özünüz görürsünüz. Bu sübutları siz araşdırışacaqsınız oraya. Bax, siz üç nəfər hakimlər. Dindirə-dindirə, sual elə-dirə. İşdəki materialları oxuya-oxuya, şahidlərdən, digərlərdən bir-bir, cümlə-cümlə mənim burada əsaslandığım sübutların hamısını siz tanışsınız. Yəni, bu əziyyəti siz çəkmişsiniz. Bu əziyyətin
Ben de söyledim. Yaxşı mı? Birazdan her işimiz müşahara otağına çekilecek. Kanun, vicdanla toplanmış çubuklarla yüzler alacaksınız. Sizden karşı edelim. Həmin vaxt, hansısa siyasi siparişin karşısında aciz kalarak ittiham hükmü yok. Ədalətin, toplanmış çubukların, kanunun tələbi əsasında bir de öz kişiliğinizin, qeyriyyətinizin, belə əsker şərəfinizin qabağında dayanın, günahın varsa çəkinmədən imza edin o. Hökmət, yoxdursa indidən özünüz öz şərəfinizi üzr istirəməyə apar altına. Götürməyin o silahsız siparişi boyunca. Kənara çəkin. Bəlkə digərləri ömür gün imkan verir digərləri. Siz cavansız eşim olsa siz getirin. Mənim sözüm bu kadar. Mən qədər hüküm tələb edilən hakim adıdır. Xahiş edirəm mənim son sözüm. Əlmasın, buyur. Eyni zamanda xanım, məhkəmənin katibindən, mən məhkəmənin gedişatında qanunlara əsaslanan 18 sayıda qəzalətlər vermişəm. Mən xahiş edirəm mənim qəzalətlər, rahat oldu. Çünki bu qaydasın məndən xasbəsə şikayətlər. Şəhət edəsiniz. Başlamayın. Görüm hakimler, ben eğer ki söz alıp sizden karşı yerlere düşünüyorum. Ben ümumiyyətlə evvelden belə nəzər etmişim ki, ben geçim çıkışımda bir gün istedim. Paranı yaran layihəsidir. Yok, hakimlere verin abi, geleceğim bir soru var. Hakkına nəzarət mən hökmünüzü hazırlamışam ve hazırladığım da bizim yetinleşimi hazırlayacağım. Ama ben bir daha deyirəm, prokurorun davamından sonra ben bu 3 günü, 2 günü daha doğrusu çok ölçülü fikirleşip bu kadar gelmişim ki doğrudan da bu letkanın arkasında, içerisinde 3 yok 4 müstəhim var, ikisinin adı termasisi ve biri müttəhimlər tərəfindən sövüşdə onları müdafiə edən HDP və HDP ilə bərabər müxalifət tərəfindən agent adlanan, dövlətin nümayəndəsi adlanan onların üzərinə göndərilmiş təmas etdi biri, ikincisi də dövlət tərəfindən həmin bu mən agent adlandıranlarla əlbir olub cinayət törətmiş təmas. İndi mən hansıyam, onun hər ikisi haqqında öz fikrimi çatdırmaq istəyirəm. Kim, siz hansını qəbul edirsiniz, onu da qəbul edin. Siz bilin, vicdan bilsin, Tanrı bilsin, əgər hələ oyaqsa, dünyanın şeytanların ümidinə bu qədər, axıra qədər qoyacaqsa, heç onu tanrıda bilsin. Mühtərəm hakimlər, artıq 5 gündən artıq davam edən məhkəmə iclası şəxsən mənim fikrimcə və Cəmaləddin Əhmədovun da çıxışının sonuna mən belə başa düşdüm, o da bu fikirdədir. Mənə gəlir ki, baş vermiş və dünyada analoğu olmayan məlum hadisə barədə həm məhkəmə heyətində, həm digər iştirakçılarda, həm də ictimaiyyətdə kifayət qədər təsirat yaradır. Bu ilk növbədə sədrlik edənin məhkəmədə tam demokratik yaratması, hər bir tərəfin öz fikirlərinin açıqaçıca söyləyə bilməsinə imkan verilməsinin nəticəsindən mümkün olmalıdır. Və buna görə o gün dedim bir daha təkrar edirəm sizə minnətdarım olsun. Lakin cənab prokurorun çıxışından məndə belə qənaət yarandı ki, hər bir kəsin, bütün məhkəmə iştirakçılarının və ictimaiyyətin hadisə ilə bağlı başa düşdüyü və qəbul etdiyi aydın bir həqiqəti təkcə ittiham tərəfi ya başa düşməmiş, ya da bilərəkdən qəbul etmək lazım bilməmişdir. Bu, o həqiqətdir ki, məlum oyunda mən Qurban Məmmədovla və Qurban Əhmədovla bilərəkdən birgə razılıq əsasında iştirak etməmişəm. Mən verilən məlumatın həqiqətən doğruluğuna inanmışam və bu barədə dövlətə xəbər verməyi özümün vətəndaşlıq borcum hesab edəcəm. Əslində, prokurorun bir-birinə zidd olan fikirlərinin də üzərində sınarkən bu qərarda gəldim ki,
O yüzden benim bu oyunda diğer müktehimler de razılığa gelerek bir iştirak etmelerini absürt hesap ediyorum. O iştirakta ciddiyetlerle ben bunu etrafı danışıp tutup eleyebilirim. Onu özüm dediler efendim. Ancak görünür dediği kimi tekmini istintakta müstentikim. Ve işe nazaret eden prokurorun geldiği neticeni müdafiye etmek. Bununla hemkarların nüfuzunu korumak maksadıyla veyahut hansısa kuvveler tarafından ona gösterilmiş tehdit karşısında öz tırnavarası borcunu yerine getirmek için böyle objektivlikten uzak iddiamla çıkış etmeye mecbur olur. Eğer böyle ise onda prokurorun 40 gün vaxtını yitirip mahkeme civarında eyleşmesi, ifadeleri, sual cevapları, mübahiseleri izlemesi kime ve neye lazım? Yadıma Fransız İslam şunası Mazze'nin çoklar tarafından yani çok iyi İslam şunası diyor. Hazreti Mehmet hakkında Üstad'da Mazze evvelden akra kimi ancak tarih, hoş sözler söylüyor. Sonra 2-3 sayfada Peygamber'in tırnak arası sehveri Mevzemdullah bu arada böyle uydurma fikirler söylüyor ki Allah'ın Resulü hakkında etrafı mevzata malik olmayan okucuda onun fövkeli insan olmasına, peygamberliğine şek şüphe yarar. Aslında bununla da maddi öz məqsədini nail olmalı çalışır. Ve ben prokurorun istiham eləyərkən elədiyi çıxışı məhbu əsərin mübahisə eləyərdim. Əvvəldən axıra özü də təsdiqlədiyi məsələlər, axırda mənim haqqımda baş bir gətirir çadırır ki, ancak faklarla tutuk olundu ki temasımız dokunmanın elde olur. Fak yoktu ama diğer ancak faklarla tutuk olundu. Hangisi faktan? Yok da kıdır. Mesela maaşında. Ben iktisatça müellim. Ebru müellim pedagog kimi hansısa şagirdim hakkında bana şikayet müellim işlediğim vaktlerde gireyi çatanda geri ihtiyarı hemen şagirdin karakterini gözümün önüne getirir. Ve öz özüme ilk sualım bu olardı. Tak ki vakit bu hareketi ilerdi mi? Zannımca adi hayatta da bu böyle. Derece de hukuk alanında da böyle olmalıdır. Elbette kağıdında yok, hakikatte böyle olmalıdır. Herhangi bir şahsın hansısa cinayet töretmesiyle bağlı araştırma zamanı karşıya koyulan ilk məqsəd bu sualda sualın cevabını takmaktan ibaret olmaz. Vatandaş bu əməli görə bilər. Bunun için həmin vatandaşın şəxsiyyəti ve karakteri öğrenilməlidir. Elbette, prokurorun burada dediği kimi gizli şəkildə çəkilmiş bir video kasetlə yox. Onun bütün cəhətlərini də öz üçün açmaq istəyən duruşuna bununla kifayətlənməlidir. Halbuki hamımız bilirsiniz ki gizli çəkilmiş həmin video kasetdə əsas deyilən məqamlar içki süfrəsində ələşəkən baş verib və içkinin də insanı başqalaşdırdığını hər halda kişi olan və az çox ömründə bir dəfə də olsa içmiş adamların hamısı yaxşı olur. İnsan özü olur, tamamilə başqadır. Və bununla şəxsiyyət mənləşdirməzdir. Bizdə ki, prokuror ifadə işləsi burada video kasetin baxılıb baxılmaq məsələsində və mənim bu ən gərgin məqamım onda yarandı ki, hamı, hətta mütəhəmin yoldaşlar da razılaşmalı, deyir ki, baxmayaq. Prokuror qalır, deyir ki, orada şəxsiyyət müəyyən olur, ona görə baxmalıyıq. Əgər şəxsiyyəti təkcə ona baxmaqla müəyyən edirsinizsə, mən belə hüquq şünaslığa nifrət edirəm. Mən belə dövlət qanuna nifrət edirəm. Şəxsiyyət tanımalıdır, yəni mən şəxsiyyətimi sizə göstərəcəm, anaqlarım. Mən bu baxımdan bununla bağlı məcbur oldum. Özümün təxminən iki çamadan olan arxivimdən cavab verdim. Bəzi faktları gətirməyi xahiş elədim qardaşımla. Birinci mən bu kasetdə çox təəssüf ki, mən başqa kaset yazmışdım, kasetin birini gətirdim. Mən bu kasetdən başlamaq istəyirəm. Burada olanları 88-89-cu illərdə Azadlıq Meydanında elədiyim çıxışlar. Bunların məzmunu haqqında konkret bir cümlədir. Həmçinin Fransa Televiziya Şirkətinin əməkdaşları Maksim Mavli və Ariel Curie 89-cu ilin avqustun axırlarında onların götürdükləri müsahibə.
Haber, 92. yılda Azerbaycan televizyasından elediğim iki çıkış toplam. Bu fethetli olur, bu fethet hareketimizde olur. Hemen çıkışların imumi mezunun bir cümleyle deyin. O zamanki iktidarda olanlar var ya, tekrarlı dolayısıyla değil, birbaşa, hem de konkret adlar, konkret adlar sadağıma fikirlerim deyin. Yani ben hiç var, hakimiyette olanla, elinde kurgu olanla korkmam, çok çekinmem. 88, 89, 92 söhbetindir. Bu elindeki kasette ise, 91-92 yıllardaki mitinglerde çıkışlarım. 93. yılda AZTV'de, AZTV'ye, TRT1'e ve diğer teleşirketlere verdiğim sahibeler, rahmetli Çingiz Mustafayev'le 92. yıldaki son görüşlerim, bir de 92. yılda İngiltere'nin ve Japonya'nın Brunaltay'la söhbetimiz olmuş satıcı aldım ben şöyle vereceğimde. Bir de hemen söhbeti ben de hemen gün Çingiz'in rahmetliğin kömeliğine götürdüğümü götürdüm. Burada da yine fikirlerimde konkret şartlar ve faktlara esaslanmış Azerbaycan'ın düştüğü bela ile Karabağ problemiyle bağlı, onun halli yollarıyla bağlı subyektif fikirlerin aksini satmış. Ve garibedir ki, benim o zaman hele dediklerim üstünden iller öptükçe tesliklenip ve tarih benim yanılmadığımı tutup dedik. Ve en nihayet, hemşinin bu kasette, ben Serdar Canavoğlu o gün burada işlesi o da burada. 93. yılında Ardan işgal olunandan sonra benim Azerbaycan Respublikası Milli Meclisi'nde televizyonun birbaşa yayınlanan ses kaydedildiğim Termino 5-4 sergili çıkış burada yazılıktır. Serdar Bey burada o çıkış hakkında tercih etti söz dedi, onu gör ona ben müracaat edelim. Onun dediği için ben orada Süleyman'ı katiyen tercihlememişim. Aksine o bak, Süleyman'ın korkusundan özü siyasi lider adlandıranların verdiler ve bir de siyasi lider adlandıranların verdiler. Kaçıp gizlendiği bir vakıda. Ben bütün Respublikiya, Respublikanın işleyeceği bir sesle Süleyman'ın özü de eleşir orada, onun eyyarı da eleşir orada. Ve benim o çıkışıma göre, benim hiç yazına çıkmaz, Avrupa Bekarek'ten bana minnettarlık gönderdi. Yani söhbet belgeleri ki Ağdam ile işgal olmuştu, Ağdam verilmişti, şimdi hiç kesin günahı yoktu. Ben orada tutup eledim ki Ağdam'ı, Süleyman'ın gönderdiği 709 tehbir verdi, sattı, mesleki şekilde. Ben burada olam, Serdar Bey, ben evliyim. Ben Süleyman'ın tercihlemişim. Ve burada benim ele o dövrede çıkan yazılarım vardı, muhalefet gerisinde ben onu da getirmişim. Ben Süleyman'ın onun başnazır olduğu dövrede muhalefet gerisinde de fikrimi demişim ki, Ağdam'ı adıyla demişim, dolayısıyla dememişim. Kopyadır. Ben böyle anlayacaksan onu görelim. Mesela makinesizler. Ben bunları bunu çarpmayacağım. Ben göstermezdim getireceğim. Çünkü terazilikte olup düğüne gönderdim. Bir kez onları getir. Bizim çarpmamışım. Aydınlık gazeti 10 Aprel 1992'dir. Bu bugün dövük, dünen dövük. 1992 yıl mühterem bırakılır. Ben size bunu göstereyim. 10 Aprel 1992'dir. Abülfez Bey'i namzetliğe tehdit eleyen ben böyle deyirdim. Abülfez Bey'i biraz mecbur eleyen, o etiraz elese de onu mecbur eden adamlar. Bununla alakalı ben yazının başlığı göre de Abülfez Elçi Bey'i iflas edek. Ve o zamana kadar, hele hiç Abülfez Bey namzetliği de ileri sürülmemişti. Bu bari içtimaiyette mevlamat yok. Bu ancak halk cephesinin dağıtığında Ali Sovet'te İsa Gamber'in oturduğu tarihçiler Gami İsyası'nın kabinetinden müzakir olundu, bir de alt cephesinin idare yapılacak kabinetinde. Hemen buradan aldığım mermat esasında, özümün yedir vaadinin kredisinde bir nöp para çekmişim Azerbaycan halkına ki, Avrupa Bey kredisinin terimi Azerbaycan halkına ne verir? Ve ben oradan bir neçe cümle, bir avcaz sıra okumak o muhberin sualıdır ki, bir grup dediğiniz kimler? Onlar şahsi yolun muhber prinsiplere esasen Avrupa Bey kredisinin terimi olmanı isteyecek. Benim cevabımdır. Bunlar Akacık Sedri'nin mazini Kurban Memnadır. Ali Meclis'in Sedri Arif Hacıyev. Anarşik Merkezi'nin rehberi Kanat Uyunuk. Milli Şura'nın İsa Gönberov. Ve bir sıra rayon şöbelerinden olan Ali Meclis'lerdir. Burada şahsi veya imumi prinsiplerin üstünlüğünü ait etmek benim için hele çetindir. Bir şeyi getiriyetle
Bildirirəm ki, Əvvəlçibənin prezidentinin namizəd kimi öldürülməsi seçkilərdə qalib gəlməyindən və ya qalib olmasından asılı olmayaraq səhv adımdır. Çünki köhnə qadrlarda birdən-birə imtina etmək mümkün olmayacaq. Yeni qadrlar və eyni zamanda məcbur komünist qadrlardan sayılacaqlar, mən bunu uzatmaq istəyirəm. Və tarix dedi ki, təmas, təmsil. Və onu konkret bir zaman deyirəm ki, burada Fənaf bəy dəyləşib, yəqin ki, etiraz eləməz ki, axıra qədər bu sözün üstündə dayanan, mənim burada şəxsiyyətim məyənləmək üçün sözlərsən, gündə bir fikrə düşən, gündə bir part edərkən, gündə belə deyir. Yox, mən dediyimi inanıram ha, dediyimin haqq olduğuna, həqiqət olduğuna. Ölümünə qədər, ölümə qədər gedərəm yer durmaz. Və mən nə qədər böyük hörmətim olanlardan biri İsa Qəmbərov, biri Fənaf bəy olur. Biri əyləşib, burada biri yoxdur. Mən onlardan yüz döndərdim, bir günə qədər, bir gün də burada oturanda Fənaf bəy, siz deyirəm ki, bana nəsə pıspaqdır, mən də istəmirəm. Bu anı yadıma salıram. Axı bu lazım döyülüdür, bir gün də mən o fikir deyirəm. Bir gün də mən o cür çox istədiyim adamlara pıspaqıram ki, o olmamalıdır. Və axıra qədər Xalq Cəbhəsinin Ali Məclisində, mən istəyirəm prokuror bilsin, Ali Məclisində etiraz edənlər hamısı bir-bir döndü, qayıtdı, axırda lehinə səs verdi. Bu azadlıq qəzeti, müxalifət qəzeti o zaman barbar bağırdı. Yeganə Azərbaycan Xalq Cəbhəsi alınmasında təminatçı olduğu əleyhinə səs verdi. Tək qaldı, amma sözündən yer durmadı. Şəxsiyyətim budur mən, şəxsiyyət mənası. 1992-ci il 26 dekabr müddətdir. Bununla ona görə ayətlər gətirmişəm ki, Mehtələr Məhkəmədə. Mən həmin dediklərim, orada dediyim qısa şəkildə dediklərim. Geniş şəkildə bu 3 səhifəlik materialdır, mən burada heç nə oxumayacağım sizə. Çünki bunun hər misrası vacibdir. Burada detaylı çox şey çıxartdılar. Burada mən hər şeyi açıqlaya-açıqlaya və Azərbaycanda Əlifəz bəy prezidentdir, Fənaf bəy dövlət katibidir, Arif bəy dövlət müşavirdir və s. Səqəmbər Halid Sayın Sədridir. Bu dövrdə mən yenə öz fikirlərimi demişəm. Və onlar da işmalı o vaxt məni vəzifədən çıxartmaq üçün rayon üzrə hakimiyyətin başçısı məni çağırdı alanda bilmirəm, malı vaxt edir Fənaf bəy yoxsa Əvvəz bəy. Hansısa bunu biliblər, yeri ki, lazımdır, öyle şey eləməyin, siz demokrat edirik. Yəni o vaxt mənə heç kəs, onu da deyir ki, heç kəs mənə nəsə təqib də olmadı, mənə qarşı heç bir şey də olmadı. Amma mən öz sözümü axara qədər dedim. Bu müxalifət qəzetidir. Müxalifət qəzetində yenə mənim dediyim bu, deməli, sırasını düşünsəm, 94-cü ilin yay ayının müxalifət qəzetidir. Sürət Seynov, Azərbaycanın başnaziri. Bərdəyə gəldim, Bakıya zəng etdim. Bir neçə yerə zəng vurandan sonra Sürət Seynova hansısa idarədə bu gündə bilmədiyim bir nömrəni tapdım. Dəstəyi götürən kimi Sürət Seynovun ilk sözü bu oldu. Təhmasız. Akaz və yaxsa ağdan 3 gündür gedib, mənə deyirsən ki, qüvvə olsa saxlayardı. Nə qədər çalışsam da onu inandıra bilmədim ki, az zaman imzə çıxıb bərdəyə gəlmişim. Onun son sözü belə oldu. Ox üçün, orada qoymayın panikalat eləsinlər. Mən erməniləri xəbərdar eləmişəm. Ağdanı tutsalar onların adı 3 şəhərin yerindən eləyəcək. Siz narahat olmayın. Bir də qoymayın panikalat eləsinlər. Heç nə demədim, əsəbə aldı dəstəyə yerinə qoydum, dəstəyə. Bunu da Sürət Seynov haqqında, Sürət Seynov Azərbaycanın baş naziridir və yenə deyirəm, kəsdiyi başa sorumluluqlar yoxdur. Prezident də orada heç nə demir mi? Prezident də onu bilirdi, mən o bağda mənə fikirəmi deyəcəm. Bundan əlavə, o bağda lazım gələrsə, burada siyasını, sənin atmacanıza bircə cavab var. Elə kəş Azərbaycan Xalq Cəbhəsinin rəhbəri ilə o zaman həmin siyasi metodan sonra deyilir, gətirib hakimiyyətə, hakimiyyət onu mənə verə biləydi, kəş eləyə biləydi. Və onda mən ağzımda bir yaşayardı. Onda bir iman burada qalmazdı, onda bir iman bu günə düşməzdi. Onda bir milyon əhəl sözlərə düşməzdi. Kəş bacarıydı. Onlar bacarmadı, Fənaf bəyin televizoru dediyi kimi. Onlar bacarmadı, Heydər Əliyev bacardı. Eşk olsun, eləşəkdir. Cəmal, əhəl Bu mənim bir qəddə şəxsiyyətlə bağlı dediyim ki, mənim ikinci 1900, bu bazından çox faktlar gətirə bilərdim, amma gətirmədim. Mən yalnız bu kitabı xahiş edəyəsindən ki, qəzetdə lazımdır.
Möhtərəm hakimlər, 1991-ci ildə bu qətiyyətin təntənəsi kitabıdır. Heydər Əliyevin 1988-93-cü illər tarixinə həsr olunmuş kitabı. Həmin kitabın 218-ci səhifəsində. Noyabrın 13-də Heydər Əliyev Axacı Ali Məclisinin üzvü Axacı Ağdamran şöbəsinin Ana Torpaq qəzetində körtəmat Nurzovu qəbul etmişdir və sərə qəsərə və götürdüyü müsahibəni Ana Torpaq qəzetində 3 nömrədə plan plan başlarını çap eləmişdir. Bu 14 səhifə burada bu yazılır. Bunu niyə misal gətirəm? Bu mənim 91-ci ildə Heydər Əliyev Azərbaycanda rəhbərlikdə döyür o vaxt günlərdə. Bu mənim 5 iyun 97-ci ildə Xalq qəzetində çıxan yazımdır. Və buradan yenə fakt mən oxumaq istəmirəm. Deyirsən, mən ona görə deyirəm. Konkret burada faktlar Heydər Əliyev siyasəti ilə bağlı, Heydər Əliyevin Azərbaycanda gördüyü işlərlə bağlı. Həm 93-cü ildə, həm 91-ci ildə, həm 92-ci ildə, həm də 94-də, həm də 70-ci illərdə bununla bağlı fikirlər. Yəni mən Heydər Əliyev siyasətini həmişə dəstəkləmişəm, bu gün də dəstəkləyirəm, ömrüm boyu dəstəkləyəcəm. Məsələn 15 il yox, iş yoxdur. Əgər mən gülləriyyəsi olsam, son nəfəsində yenə dəstəkləyir. Bu mənim öz şəxsi deyir, yəni şəxsə gedən. Onun nə sənə, nə sənə oxudum, işə dəfliyor. Bu da mənim, bunu mən sizə təqdim edəcəm. Mənim 1993-cü ildə Tehran ayında götürülən müsahibəni məndən may ayında çap olunub, mənim haqqımda sərbəstliyini qədərsiniz, bütün buradırmışım. Və burada da mənim şəxsiyyətimi öyrənmək, mənim nəsim kökümü öyrənmək üçün də kifayət qədər faktlar var, mən bu arada işin demək istəmirəm. İşə əlavə üçün verirəm. Bu da mənim oğlumun metrikasının surətidir. Xayş edirəm, mənim isim olmalı. Çox xayş edirəm. Bunlar xayş edirəm. Ən nayə, mən burada bir neçə də dedim, bir ikisinin nümunayəsi dedim. Bunlar ikisi tamaşıya qoyulan gəstərimdir mənim. Biri qan təzliqi ki, sonra onun adını dəyişdik, elədik arxalı köpək. O biri isə Həqiqət Sunu adlı kesim bu. Bunları qaralaması ilə tamaşıya qoyulanda müəyyənlik köpəkdən qaralamalar, müəyyənlərçilər var, bundan biri yedir. Mənim tamaşıya qoyulam ki, kesim. Çünki burada şəxsiyyətdən söhbət edir. Hər halda küçədən keçən, sizin orada dəli kimi tanıdığınız təmasif hansısa bir dəli piyes yaza bilməz. Piyes yazmaq üçün şiir yaza bilər, hekayə yaza bilər, dəli də yaza bilər, hekayə yaza bilər. Amma piyes yazmaq sizin çox yazıçılarınız 50 yaşa qədər, 50 əsər yazanlar piyes yazmaqa özünə güc istəyir. Amma bütün bunları demək məcburiyyətində qaldım. Yəni mən bu təvazökarlıqdan uzaq da çıxsa, bunları mən demək məcburiyyətində qaldım. Çünki mən hiss elədim ki, mənim şəxsiyyətim ancaq o video patiyyətindən və bir də buradakı mənim üçün çıxılmaz vəziyyətdə özümə alaq bilməməyə ilə hesablayıblar. Tüm bunlardan məlum olduğu kimi, mən hələ 91-ci ildə, elə bu qədər Heydər Əliyevə qarşı o zamanki üzvlər dövlət rəhbərləri tərəfindən aparılan kampaniyaya qarşı açıq mübarizəyə girişmiş və Azərbaycan tüm vəziyyətdən sağ olmaq üçün yeganə yolun Heydər Əliyevin hakimiyyətə gəlməsində görmüş. 1991-93-cü illərdə bu məsələ olunan mübarizə aparmışam. 92-ci ildə AKC-nin vəzifəpərəst liderləri Əfkəd edici bəyi prezident kürsüsündə əyləşdirmək üçün çalışanda da mən tək başına bunun əleyhinə axıra qədər mübarizə aparmış. Hətta AKC hakimiyyət dövründə də öz fikrimdən dönməmiş və mübarizəmi davam etdirmişəm. 93-cü ildə Heydər Əliyev hakimiyyətə gəldikdən sonra da dəfələrlə mətbuatda və televiziyada müsahibələr olmuş, həmişə də indiki hakimiyyətə qarşı çıxanların əleyhinə olduğumu açıq demiş və Heydər Əliyev siyasətini ürəkdən dəstəklədiyimi bildirmişəm. Təkcə 97-ci ilin fevralından 98-ci ilin yanvarına kimi ATV-də 6 dəfə çıxış edib ufarda dediklərimi təsdiqləmişəm. Və bunu hansısa umacaqla, təməmli ilə, kimlərinsə tapşırığı və göstərişi ilə deyil, öz qəlbimi istəyən eşmişəm, səmini deyirəm, qətiyyən dediklərimə peşman da deyiləm. Və haqlı ya haqsız nə qədər cəza, əzab, işgəncə çəksəm belə peşman olmayacağım. Çünki bu da mənim qəbul edəyim haqdır. Belə olduğu halda, doğrudan mı mən kiminsə, yaxud kimlərinsə təsiri altına düşür. Heydər Əliyev iqtidarına, onun mühüm bir sütununa qarşı məqsəd yönlü şəkildə hazırlanmış belə bir oyuna girə, bilərəkdən bu oyunda iştirak edə bilərəm, bilərəm.
Məncə buna ancaq ağlı kəmlər inana və ya kimləri inandıra bilər. Sizə əmin edə bilərəm ki, istər Cəmaləddin Əhmədov, istər Zədə Qurban Məhmədov, mənim Heydər Əliyevə olan nasibətimi yaxşı bildiklərinə görə, onlar heç vaxt mənə rəqlərə nəzərdə tutduğu kimi, indiki hakimiyyət əleyhinə oyun qurulmasını iştirak etmək təklifi etməzdilər. Buna onlar cəsarət müdirin risk etməzdilər. Çünki tamamilə əminizdir ki, mən heç vaxt bunu saxlayacaqdırıram, mütləq mən bunu çatdırmalıydım, mənim münasibətlidir deyilərmə görə. Başqa şey görürüz. Bu məsələnin bir tərəf. Digər tərəfdən, mən prokuror xarş edirəm. Ben dediklerim kılavası bırakırlar. Fahşe verir. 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 Şimdi esasınız müdafiyen hakkında dedim. Yani İslam'ın hakkında. Yok, ben mehrulaştırmadım. Ben düştüğüm ilk defa diye bu vaat Musa son söz vahiyyatlarına tutarım. Yok, değil ben... Hala ben görmemişim, görmüş izlerim. Son söz yeter mi? Kim mahiyetini açmaz? Benden, bu neden danışır? Bunu bana koşturlar ki, güya bu rahatsızımızın kaldığı heyleri ben bilmeyiz. Ya bu neden danışır? Buyurun, son söz çekmezler ki. Ben mesela bir tarafın dediğim, yakınlaştırdığım o barıdığımla mukayet mahkûrum yok. İkinci tərəfdən, əgər bu oyunu digər müxtərilərlə birlikdə qurmuşuqsa, niyə Qurban Məhmədov öz məqsədini məndən gizlədi? Məhkəmə istintaqında həm müxtərilərin, həm də şahitlərin ifadələrində sübut olundu ki, 2-5 fevral 98-ci il tarixdə mənim bütün canfəşanlıqlarıma baxmayaraq, Qurban Məhmədov mənimlə görüşməkdən qaçır, və hətta Cəmaləddin Əhmədov fevralın 5-də nə qədər çalışırıqsa, axırda Qurban bu söz işlədir. Təminatımı yola salıq etdim, özüm gəlir, evdə səni gözləyirəm. Mən möhtərəm hakimlər burada tam qətiyyətim deyirəm. Mən adi vaxtda, inanın ki, belə fikirləşirəm. İstər Qurbana, istər Sərdar bəyə, mən hansının bir nəsə desəm ki, gəlmə, laf evinə gəlməsin, görüşmə istəyirəm. Deyər Qurbandır, buyur gəl. Mən şəxsən özüm qəbirəm, adi vaxtlarda belə var. Yəni mən o qədər, amma bu işdə nə vəziyyətdirsə, Qurban Cəmalı dedi ki, onu yola sal, yəni başından ilə çıxsın, getsin, özüm gəl. Əgər bir yerdə idisə, niyə Qurbanla demir ki, götür gəl, söhbətimizə gəl. Oturaq söhbət edəyəndik, çox üzr istəyirəm, mən bir dəqiqə burada zorla pasıra baxıb sözü demişəm, elə işləmək olub, bir də təkrar edirəm. Heç nə yox. Artıq əgər ona çıxmışsa, MTN həbs eləyəcəkdirsə, yəqin Qurban vəkilidir, bilirdi ki, yəqin burada nəsə olacaq. Elə bir gedərdi evə, deyərdi ki, təminatı, bu işi qurmuşuq, belə gəlibsə olur, biz duracaq. Orada mən vəkiləm, sən bilmirsən. Bax, ifadəni qurulmuş. Ən azı elementar bir şeydir ki, mənim orada verdiyim ifadələr baxmış, 5-də 6-da vermişim. 7-də 9-da mənə o ifadəni görür, dedirdilər, yazdırdılar. Sonra mən oturup peşmanlı səhzdən o ifadəmdən danmışam. Yaxşı bir vəkil kimi Qurban mənim gedə bilməzdi ki, bax orada ifadənin bu məzmada bunun üstündə dayan. Mən bunu eləyə bilməzdi. Hansı Allahsızlıqdır, valla Allahsızlıqdır. Mən Qurban mənimə doğru bir yerdə əməliyyat hazırlamışam. Həmçinin məhkəmə iştirakçıları çox gözəl bilirlər ki, Qurban Məhmədov və Cəmaləddin Əhmədov Azərbaycan Demokratik Partiyası və onunla birləşmiş digər müxalif partiyalar tərəfindən rəsmən müdafiə edir. Özdə indi yox. Fevralın 5-dən, həbs olunduğu gündən bugünə qədər. Və bundan sonra da müdafiə edəcəklərinə heç bir şübhə yox. Onlar o dərəcədə doğrudan ağırsız adamlardı, yəni bütün mən müxaliflər, ADP və digər müxalifətin ədəsindən o dərəcədə ağırsız adamlardır ki, prokuror dediyi kimi bilgə cinayət etmiş şəxslərdən birini çıxdaş etməklə onun bu cinayət haqqında gələcəkdə əsl həqiqətləri aşmasına meydan versinlər. Gedər bir dənə, əgər belə isə bir fakt var burada. Sərdar Cavaloğlu Amerika Birləşmiş Ştatlarından danışır evlə. Telefon danışığı oxundu burada. Deyir ki, orada da deyir ki, Cəmala da vəkil tutulmur, təcili Cəmala da vəkil tutulmur. Cəmala da yemək aparılırmı? Ona da yemək aparılır. Əgər mən bir yerdəyimsə, niyə mən ayrıldım? Onda Sərdar bəy deyirdi ki, Cəmala da təminatı qədər edirmi? Əsələm, bunu tabi başın deyir. Nəcə olur ki, oradan bura da o göstərir Cəmalı, ki Cəmala kimi, amma təminatı qədər edirmi? Mən bunların bir yerdəyimsə,
Elə deyərdik ki, təmasında deyirəm, yaxşı deyil, o burada gedər harcı danışar. Açığı da səmimi söz deyirəm, mən ki, müddəhim kimi məni də əldə saxlayardılar ki, birdən mən nəsə sekret verərəm. Niyə birinci, yəqin bir sekret var, mən bu sekretə nasıl danışacaq? Niyə mənim belə bir çıxdaş edirlər zaman qalışacaq? Eyni zamanda hər şey bir yana, deyərdilər ki, bizim müdafiəçilərimiz çox olsun. Paket yazılmışdır. Etibar Məmmədovda mənim dediyim o bir dənə cümləni olanı elə bir dənə söz, səs batırardılar. Və Salamanlar Etibar Məmmədov düşmənim əleyhim olmazdı və mənim müdafiəmi bəlkə də təmin eləyərdi. Böyük bir qüvvə ilə müdafiə olunardı. Və niyə o cümlə qaldırdı hər bir yerliyibsə? Mən tam müdafiədən bunlar məlum elədir. Axı bunlar bu, adi həqiqətdir. Bunu valla başa düşməmək, bunu görməmək. Ən azı mən yenə deyirəm, görə bilməmək deyə bu, görməməkdir. Görmək istəməmək. Adi məişət xarakteri bir misal da çəkəcəm burada. Mənə binayanlar binasım var. Qurban Məmmədov. Şəhərdə yaşayan adamdır, onlar biraz evdə yaxındır, isti yemək hər gün, bax bu məhkəmə müddətində. Hər gün isti yemək gəlir. Bu, heç kəsin qarşısında olmasın edir, mağda yemək gəlirdi, mağda hər gün nə lazımdır olur. Ama bir şey, mən həməcə diqqətimə bir şey verim və özüm üçün doğrudan qəlbimə onu saldım mən. Elə dost kimi deyirəm, qoy xətrinə dəyən, onsuz da xətrində dəyim ki, nə qədər lazım. Boşqaq qoyulurdu 2 dənə, çəngəl qoyulurdu 2 dənə, stəkan qoyulurdu 2 dənə. Adi məişət xarakterli bir söhbətdir. Mən bəs 3-dürsə, niyə 2 qoyurdular? 3 qoyurdular. Hər yerdə mən bunlardan burada arayırlar. Buradan da dövlətdən. Mən kimə var? Mən o kiməm sualı? Füzuli demiş ya, bir dikətli, bir çarəli, bir xanıma. Kiməm mən? Qalbət mətbuatının əksəriyyətinin mənə qarşı qərəzli münasibətini, mən hamısını demirəm, əksəriyyətinin mənə qarşı qərəzli münasibətini yada salır. O cümlədən də aynət televiziyasını. Əgər mən də, hər iki müddəhimlə bircə bu oyunu qurmuşuqsa, demək ki, müxalifətin siyasi məqsədlərdən ayrılmağa kömək edir. Və sonda, hələ 5-i fevraldan bu hadisə barədə ADP-nin istiqamətləndirməsi ilə çıxışlar edən müxalifət mətbuatı, o vaxtdan indiyə kimi mənə qarşı niyə qərəzli mövqədən çıxış edir? İttihamçı kimi, bir istər sizdən əvvəlki müstəntiq, istər siz. Doğrudan mı bu faktlara baxmadınız ki, bunlar bir yerdə olublar mı doğrudan? Deyək ki, nəyəsə mülahizəmə əsaslanırsan, bu mülahizədən o tərəfdə təksib olunmaq faktlar var. Məni gətirib, belə dəstəyə qoşub, cinayətkar qurub, təhmatı bunların bir yerdə bunu edib, mən yer dərs edim. Əqidəm imkan verməz bunlar. Əqidəm oyanadır, yaxşı. Əqidəm pozulur, bir gün içində mənim əqidəm pozulur. Sonraki faktlar nə deyək? Bu sonraki faktlar. Nəhayət, 5 fevral tarixdə Hürriyyət qəzetində anonsu oxuyan kimi Namiq Qabbasova zəng vurub onun qəbuluna gəlməyi və həmin gün də MP-nin adını rəsmi ərizə yazıb, baş vermiş hadisədə olanları ətraflı, obyektiv şərh etməyim nə üçün diqqətdən yayılır? Yəni, mən doğrudan mı o qədər aciz, qorxaq bir adamam ki, işin üstü açılan kimi, dırnaq arası birlikdə cinayət elədiyim dostlarımı o dəqiqə babaca qoyuram? Yox, cənab prokuror. Mən sizə müraciət edirəm. Mən burada faktlar dedim, mən belə adam olmamışam. Mən 14 vaqon qoşulan bir qatarın qabağına tək yürümüşəm, qarşıma çıxan prokuroru yıxmışam. Katibi yıxmışam, balkomu yıxmışam. Və elə bir Allah göydən əlin yendirib o qatarla yıxmışam. Mən əlin belə qatara dəyməyən qatarla yıxmışam. Qorxan da öyle. Və mənə heç bir təqdik də məcbur edilməzdir ki, nəyisə yazdım. Mən ancaq və ancaq allandığımı mən o məqamda bilir. Bütün hadisələr olduğu kimi yazmışam. Ancaq allandığımı mən beşində bilmişəm. Allandığımı bilirdim. Amma nə məqsədən aldığımı bilmirdim. Ayın birində gecə bilirdim ki, nəsə burada oyun var. Mən bu barədə deyəcəm. Amma ayın beşində mən məqsədə artıq oxudum ki, nədir? Və bu məqsədə məni niyə oynadıqlar, niyə qurban verirlər? Və buna görə məndə nifrət yaranıb. Və o nifrətdən də doğan yazılarım onlar aldım. Ben bunlar doğrudan mı size demin hiç yoktu da bir yazı olur?
Tofuk Kasımov demişken, biz 88. yıldan kefenin boynuna dolayanlardan. Ha burada benim bazen pis vezire düşmeyimi, iştirakçılar gözel isteyebilirler. Yani yakışır dikkatle izleyenler görürler ki, benim her defa esmece tutmamın bir şeyle esası alakalı olur. Bir agentlik söhbetiyle, bir de video kasetle. Ve siz prokuror, o video kasetin burada olduğu için namahit olmanı diyen de, ele bildiğim ki oradan bir gras raketi çıktı tepeme döydü, ağzına kadar döymüştü. Ondan beter sen döydün benim başıma ki, ben olduğu için gösterdin adama, o iş verirdi. Ama çok üzül istedim bu ifademe göre, benden aksakal olsa da mesela maçımda. Aksakalın en büyük işi kan yakıtmaktı, kan kaldırmaktı. Ben onu her görende, inanın o anla benim elimde kança olsa, pusa olsa ben karnımı doğrulayarak, özümü mehkeleyerek ben onu görmektense, siz onu yine göstermeye çalışıyorsunuz. Ve indi bana mevzu ki niye? O niyeni siz ırk şişinizde bana açtınız. Demek sizde hiç ne yoktu, ben birbiri sallamak istemem. Buna benzerlendirdiler ama hiç ne yoktu. En nihayetse, mahkeme istedik zamanı bizim münasebetimiz de sizin dericilerimizin hakikaten çok kurulu olduğunu söyleyeyim. Tehşe mahkemenin gelişimi değil. Yani burada çoklarını bilmediğin, mesela mahkeme siz de bilirsiniz. Sen prokuror da yapıyorsunuz. Mahkemeden kenar baktığında baş vermiş hadiseler. Ve en konkreti, yakin ki bu mühterem hakimlerin gösterişidir. Başka şey olabilmez artık. Bundan sonra bize de gelişimiz kalırsa. Nedense ihtiyat eylemişsiniz, ben hiç kese müracaat edememişim bu arada. Ve inanmıyorum ki ya zaman müracaat edilir ya kurban. Yakından 15 gündür bizi maşına da mindirende, beni dayandırırlar yerde, kabinanın biri dolabından sonra öbürü kabinaya. Bizi bir kabına doğru getiriyorlar. Padernikler diye mi, ne diye mi? Bir yerde cinayet edilmiş adamlar aslında. Bizi niye birbirimizden koruyorlar be? Abi, yine diyelim ey valla, diyelim ki Allah da yoktu, Allah da yakıp, Allah da ölü, Allah da ama adamın bir, bu hayatta bir şahsiyet olmalıdır, bu şeyle bunu görmüş. Ve bunu göre göre de siz bu sözü diyebilirsiniz. Ben valla inanabilmiyorum ki insanlar gel, bu oyunlarda, bu vaziyette olup göre göre diyebilir. Ben inanabilmiyorum ki bunu insan olan şahs diyebilir. Narahat olmayayım. 5 yılımdır aklımda sözümü diyeceğim. 5 yılın üstüne. Mahkemeden karşı yerim 5 yıl diyeceğim. 10 yıl oldu. Bana türmeden de korkan olan böyle. Ben hayatımda birce şahsiyetinin alçalmağından korkurdum. Onu da alçalmışam. Ondan sonra da ama onsuz da hayat yok. Olur mu? 5 yıl yattım, 15 yıl yattım. Bu benim için önemli. Bakça Hasan Kumarık burada buna bir sual verdi. Aktör olmamışsa. Ben belki prokuror beni doğrudan da aktör hesabıyor. Ben hele cüz aktör olursa bunlar Asım Balay'a veya Hasan Mehmetov'a neye teşvardı? Gerçekten ola da ben seçerim o başrollarda. Ben bacarmıyorum. Hele aktörüm bacarmıyorum. Narlık olmuyor. İnanın. Ben öyle gelir ki, prokuror öz öz dediklerinin hakikat olmadığını çok yakışı bilir. Sadece olarak yukarıda dediğim gibi, geri demeye mecbur. Mesela mahkumlar, devlet iktidarının öz çıkışında dediği bazı makamlara da tokunmalı zerbe sorayım. Konkret söyleyeyim. Prokuror çıkışında benim ifademe esaslanarak bildirdi ki, güya teması yolculuk bildirir ki, ben malumatın hakikiliğine inanmışım. Yalnız 5 yılda 98. yılda bunun yalan olduğunu bilmişim. Ben ise defterlerle mahkemede bildirmişim. Hem ifademde hem suallara tekrar tekrar cevaplarımda. Ben bunun oyun olduğunu 1 fevral gece saat 23-24 radelerinde başa düşmüşüm. Ama meksedin neden ibaret olduğunu bilmemişim. Ve hemin gecede Mükbüleli Rıza yeri sabahsı ayın ikisinde ise Nazır Namık Abbasoğlu bunun oyun olduğundan şüphelendiğimi açık açıklar demişim.
Bunu bir audio kasette var. Onun sinema draması da var. Okumuşsunuz, görmüşsünüz. Demişler. Ama maksat ne olduğunu ben bilmedim diye. Bilmediğim adam ben neyi demeliyim? Ben demeliydim Kurban Mehmetov, Cemalettin Mehmetov. Eğer bu oyunu kuruklarsa, neden ötürü kuruklar? Ben bilmedim ki ben agent kimi kelimeye için kuruklar, neden ötürü eğilirler, bunu neden ötürü çeşitler, doğrudan mı bu ne olacak? Bu arada ben hiçbir mevmatım yok. Ayın beşinde anonsu ben okuyan kimi de maksatı başa çıkıyor, gelip yine kimim demişim. Ben ifademde de bugün demişim, bugün de böyle değilim. Ancak görünür, prokurör neye göre zaman dedilerim tarif edilir, bunu da başa çıkmak hiç çetin olur. Prokurör benim 7-2 ay 98 tarihli ifademde, Cemalettin Ehmetov 31-1 ay 98'de bana teklif etti ki, gel Resul Ulemi Feyri'nin işleyek sözlerimi esas götürüp, güya hemen günden ben onlarla razılaşarak cinayet alakasına girdiğimi iddia edeyim. Canım hakimler. Halbuki ben 7'si ve 9'u fevral tarzı ifadelerinden hele iktidai sınsak zamanı imtina etmişim. Bu hafta hem müstendike hem Milli Tercihlik Nazırı'na 2 defa Azerbaycan Etikası'nın baş prokuroru Eldar Hasanov'a resmi müracaat etmiş. Bu müracaatler cinayet işine kilitli. En zamanda mahkemede de hemen ifadelerden imtina ettiğimi defalarla bildirmişim. Prokurorun yeniden hemen ifadelere istinad etmesini bana karşı garazi münasibattan başka işine yapabilirim. Prokuror dedi, temasif Novruzov aldığı malumatın üstüne koyup nazire demekten emek ver gözümüştür. Başa düşmeye olur, hansı malumatın üstüne ne koyacağım? Hansı fakta değil, fakla değil prokuror. 25'i 1. ay 98. yıl tarihli görüşte Cemalettin Ahmetov'un dediklerinin olduğu kimi dediğim tamamıyla seslendi. Burada prokuror hatta Cemalettin'e bir eyni vakta 4-5 defa dalgada sual verdim. Niye teması bu onda çağırmadın Cemalettin? Dedi ki, bak ben gördüm ki teması görüm ben dediğimi değil. Bu arada bir şey değil. Bundan sonra siz yine değil. 25'inde ol. 31'inde akşam Kurban Mehmetov'la ilk görüşümüzde Şuşalar restoranında orada olan sohbetlere onu tam demirəm, əsasən yenə olduğu kimi çatdırmış. Əsasən. Yəni, ola desin o dənəkdə aradalar var. Mən insanam, mən oturam, məndən soruq soruq edəm, mənə bir şey tutaq, öz fikrim də deyirəm. Bu deməkdir ki, mənim bütün fikirlərimi və öz fikrimi deyirəm. Mən orada bildirəm ki, öz şəxsi mülahizəm kimi olduğunu bildirir. Mən onu kimin sağlığından demirəm. Mən kimin sağlığından dediklərim, o şeylər ki, burada dəfələrlə də dedim ki, bu manna ayın 31-də axşam deyilmişdir və mən həmin sohbəti çatdırmışam. Konkret olarak işin motivi nedir? Hem motiv esasında. Nazir sorular ve ekibatı meseleler etrafı öğrenmek isteyip ben cevap vermek mecburiyetinde olmuşum. Onda ise yine mene değilenlere esaslanmış ancak öz şahsi mülazelerimizi helal etmiş. Bunu ise ile hemen danışırsa öz fikrim olduğunu bildirmişim. İkisi 2. ay 98. görüşünde elediğim sohbetin ise yine 1-2. ay 98 saatte Kurban Mehmetoğlu ve Cemalettin Mehmetoğlu'na elediğimi ve gizli kamerayla çekilmiş sohbetin esasında kurulduğu her kim adlı subuttan açık aydın malum olur. Onu etraf etmişken yine de etraf edelim ki ikisinde nazirle görüşerken nazir bir gün evvel olmuş hadiseler belgeyle danışmamı hayş edin. Ben içki içene kimi olmuş sohbeti olduğu kimi demişim bunu. Her iki kaseti dikkatle ötenem açınlar. Bak sana siz deliyatsın ki. Birinci, o içki içene kaderci mekanda olan sohbetleri olduğu kimi bildirmişim. İçki içenden sonra, demeli derek yanında kalmadığı için müeyyen fakları biraz infrastat olmuş formada demişim. Ama bunu burada da itiraf ediyorum. Ama bu o demek değil ki ben neyse esaslı şekilde değiştirip demişim. Yani esas motif olduğu için yine oradan da görülür, oradan da görülür, olduğu için demişim. Sadece onu ben müeyyen meselelere, bazılarının sorulara esasında öz fikrimi bildirmişim. Ben o menden olan hadise hakkında soruşum, ben hadiseler konuşmuşum. Akırında da sözüm de demişim ki bu oyunu okuyorum, ben bunu rahatlayacağım yetmeli mesela. Yani burada bir megamak gibi, eğer ben bunun oyunu olduğunu değilim. Ve nazir de buna rahatlayacağım yetmeyeyim de değilim. Nazir bana etiraz edemezse ki yetme rahatlayacağım. Bu ne demektir? Kurban burada diyor, kurma dedi, çok üzüldü.
Dur dedi Ödür Ağacı. Sen adamsın. Bu oyunda atarak önce etmeliyim. Sen kimsin? Sen benim agentimsen. Sen benim çatımsan. Sen benim ameliyatımsan. Sen kimsin? Şu ara bir yolda koydular. Sen bunu aldım. Doğurdum diye bir şey. Nazır düz yeri. Kameranın işlem mi? Öldün mü ama? Kameranın işlem mi? Şimdi kameranın. Ben sen işlemim. Ben onu istedim. Yok bilmiyorum. Ben, ben kamera için değilim. Yani. Ben hakim için değilim mi hakim? Ya da yok herhalde da şey onu araştırması lazım mı? Son sözünde değil, en bazı burada değil sözde. Ne zaman mı lazım için? Nazır Namık Kapasoğlu Cemalettin Enadolu 25.98. tarih görüşünde Nazır öz ifadesine bunu tespit edir. Her ikisi razıya geldiler ki ben onların arasında vasıtaçı oldum. Yani bunu neye kadar bedel? Ben kurban memnun adım adım izlettiğimi burada prokuror hak kimi götürür. Ben aynı birinde, akşam görüşünde yok ikisinde. Gece aynı birinde gece mümkünler demişim. Mümkün burada ifadesinde bunu tespitlerdi. Aynı ikisinde ise günün akşam Nazır'la görüşende Nazır'a bildirmişim. Cemil bir sütka sonra Nazır'a bildirmişim kurban memnun adım burada oldu. Burada ben yine diyelim kayda 25'ine ki Nazır'la, Nazır özü öz ifadesinde yazılmış. Cemalettin Enadolu'lar aklına geldiler ki teması bizim aramızda vasıtaçı olsun. Vasıtaçının hamı tarafından kabul edilen bir kaydası olsun. Vasıtaçı bir tarafın dediğini, hapşırdığını bir cephaya çatırır. Bir taraf bana değilse ki kurban burada görüştüğüne, söhbet ederine bakmıyor. Sen Nazır'a kurbanın adını çeyme. Burada kasette gördün mü video kasette? Nazır'a kurbanın adını çeyme, bildin mi? Ben gelip çeymemeliydim böyle. Çünkü sabah iş pozla verdi. Tutak ki eğer ben ne anladım ki? Doğrudan da terörçü var, doğrudan da veya bu terör oyununa gelenler var. Bu iş kurulur, bu iş böyle gelir. Ve bu akıl olacak. Sabah pozulan için benim boynuma koyabilirdi ki sen vakti için kurban adım yetkemeseydin pozulmazdı. Yani ona, o anlarda bunu kireçmedim ben. Yani bu vaziyeti kireçmedim. Onu ben anladım ki. Buna göre ben nazara bildirmedim kurban adım. Ve buraya ihtiyaç yok olur. Faktiki bu işi gören var. Cemal adına da bunu diyelim. Kurban adına olan sekreteri Cemal adına ben Nazır'a diyelim. Aynı içinde ise Nazır'a Kurban Mehmetoğlu'nun burada olduğunu bildiriyorum. Açık tövbeyle eğilirim. Ve aynı gördüğümde cinayet açılır. Eğer cinayet aynı gördüğümde açılırsa. Aynı içinde benim dediğim doğrudan mı geç hesap olunmalıdır? Nihayet prokuror iktidam verirken esas götürdüğü meselelerden biri odur ki güya benim video çekilişten haberim var. Bilirsiniz. Bana gelir ki balaca 7 yaşında burada oturmuş olsa, kasete bakmış olsa der ki bunun bununla haberi yok. Ya ben ne bileyim ben şahsiyetimle alakadar olsun dedim. Ya ben o kadar derli, cilt, çapan bolası bir adam ama beliyem de, David Bey'em de, ne yapıyorum burada? David Bey Solomon. David Bey'e cinayet açmıyorlar. Ya ben ağırlı başlı insansa, şuurlu insansa, şuurlu insan bile bile özünü ucuna koymaz. Zorla değilsiniz, damla olduğu için o üstadlar dedi ki zorla değilsiniz, bundan temas mı haber oldu, bile bile çekilişte haber oldu, bile bile boynunuyor. Teşke ona göre seni bu kişinin kendine kaçırdan bırakır. Seyit lazım ağa, Karabağ'ın ele bırakasını ki, o sabrı gösterecek. Bunun ceddi hakkı haberim olmuyor, inan. Allah'ın olsun. Dayanmaz ya. Şifa etsin. Değil mi sen de? Bir de şeylere değilsin, şifa etsin. Onun cevdi. Kim ama burada haksızlığı verirsen? Ona. Müracaat ediyorsun. Tam ilgisini. Yok şimdi ne var ya? Diyorum ben de. Müracaat edersin. Bırakma ve söz atın. Mertöyde başarı her gün taşınmalı taşınıyordu. Ne diyorsunuz ki? Sütü sözleri, diye bir kömür kömür olsun ben. Ben sana İstanbul olacağım. Ne de? Danıştırma olacağım. Bana ne diyorsun? Hoş bulduk. Ben sana İstanbul olacağım. Öter ama aynı şey. Ben danıştırma. Görmüyor musun? Ben tüm yerim odada bile danıştırma. Ben mahkemenin ilk gününde de demişim.
Mən baş vermiş bu hadisədə özümü mənəvi cəhətdən günahkar hesab edirəm. Başlıcası ona görə ki, kimlə münasibətləşdi yer özümdür, mənim şəxsən. Bəyəndiyim, siyasətin dəstəklədiyim və diğer kimi sevdiğim bir şəxsiyyətin hakimiyyət dövründə bu hakimiyyətin ən mühüm qollarından birinə qarşı vurulmuş oyunda alət kimi olsa da istifadə olmuş. Və buna görə mənə hansı cəzamı versəniz, onu mənəvi cəzama qatıb çəkmək lazım. Bundan qatıbcam olsun. Ancaq məni Heydər Əliyev iqtidarına qarşı məqsəd yönlü şəkildə hazırlanmış bir oyunda bilərəkdən iştirak etmiş cinayətkar hesab etməyə və bu nəticə ilə verilmiş hökmə qarşı son nəfəsimə qədər üstən qalxıb edir. İnanmaq istəyirəm ki, mühtərəm hakimlər, müşavir otağında hökm yazarkən haqqın ədalətin səsinə qulaq asır. Əminəm ki, məhkəmə heyəti hökm yazarkən Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 7-ci, 9-cu, 16-cı, 17-ci bəndin, 17-ci maddənin 2-ci bəndi, 18-ci, 19-cu maddələrini, habelə ittiham elədiyim 178-ci maddənin 2-ci bəndini bir daha diqqətlə ehtiyacaq və mənim bu hadisədə nə dərəcədə iştirakçı və cinayətkar olmadığını obyektiv təhlil edərək qərar qəbul edəcəklər. Həmin maddələri bir daha qısa şəkildə xarakterizə eləmək istəyirəm. Cinayət Məcəlləsinin 7-ci maddəsinin 2-ci bəndində deyilir ki, cinayət əməli mövcud olsa da, lakin az əhəmiyyətli olarsa, belə hərəkət və ya hərəkətsizlik cinayət hesab edilmir. Yeganə burada mənim də etiraf edəyim və hər tərəfi təsdiq olunan bircə faktdır və prokuror dəstində çıxışından başqa fakt deyilməlidir. Mənim Qurban Məmmədovun adını ayın birində deməmək istəyirəm. Bunu fakt kimi götürür. Bunu isə cinayət işi qaldırılandan 2 gün əvvəl mən bunu dediyimə görə bu artıq az əhəmiyyətli olduğuna görə 7-ci maddəsində mən cinayətkar hesab olmuram. 9-cu maddə cinayətin baş verə biləcəyini bilməli olduğu halda bilməmişdə belə cinayət ehtiyatlılıq üzündən baş vermiş cinayət hesab olunur. Mən yenə deyirəm, təxəssis deyildim, Milli Təhlükəsizlik Naziri orqanları işləməmişdim. Heç vaxt hükumatı orqanın işinin nə olduğunu bilmədiyim halda. Nəyə görə mən belə götürə bilər ki, mən burada cinayət olduğunu bilməliydim. Mən bunu bilməli deyildim və mənim peşəm, ixtisasım, işlədiyim sahələr də bunun tələb edilir ki, mən mütləq onu bilməliyim. 16-cı maddədə cinayəti başa çatdırmaqdan könlüm etmiş şəxs cinayətkar hesab edilmir. Əgər bu cinayət varlısa burada, mən bilmirəm, yenə deyirəm, bir uşunatlar onu mənim etsin. Əgər burada cinayət varlısa, bu cinayətin hələ ayın ikisində mən öz etiraflarımı bildirmişəm. Ayın beşində isə gəlib rəsmi izahat vermişəm, mən ifadə almışlar məndən. Mən özüm könüllü şəkildə rəsmi izahat vermişəm. Buna görə mən cinayətkar hesab oluna bilmərəm. 17-ci maddədə iki və ya daha çox şəxsin cinayətdə qəsdən birgə iştirakçılıq hesab olunur. Qəsdən birgə iştirak. Mən bir də deyirəm, mən qəsdən iştirak eləməmişəm. Mən bilməmişəm bunun oyun olduğunu və oyun olduğunu biləndə oyun olduğunu demişəm, məqsədi bilməmişəm. Məqsəd olduğunu biləndən 3 dəqiqə sonra zəng eləmişəm nazirə. 3 dəqiqə sonra hansı məqsəd olduğunu biləndən sonra. Onsəkinci maddə, əvvəlcədən vəz etmədən cinayətkarı, habirə cinayət alətlərini və vasitələrini gizlətməklə, cinayətin izlərini itirmək, yaxud cinayətkarlıq yolu ilə əldə edilmiş prezidentləri gizlətmək, yalnız cinayətkar cinayət qanununda xüsusi nəzərə çumşallarda məsuliyyətə səbəb olur. Yəni, əgər mən köməkçi hesab olmazımsa 17-ci maddəsində, mən ona görə bunu yazmışam. 18-ci maddədə bu açılır. Yəni, bunda da mən köməkçi hesab olmuşam. Burada gördüyüm işlər. Xüsusi nəzərə tutulmuş hallarda məsələtəcə səbəb olur. Bu isə 178-ci maddə isə hamınız bildiyiniz kimi xüsusi nəzərdə tutulmuş maddələr siyasında yoxdur. Cinayət Məcəlləsinin 176-cı maddəsi. 19-cu maddədə deyilir. Cinayətin hazırlandığını və ya edildiyini
gerginlikle bilip haber vermedi. Gerginlikle bilip haber vermedi. Yine susun arasılmış hallarda nasihate sebep olur. Ve eğer ben gerginlikle bilmişsem sebep bu cinayet olduğunu dememişsem de yine yalanını devam ettirmişsem de yine o da susun arasılmış halde yoktur. Bunun gibi de her hansı cinayet, ben bir uçuna sormasam da bu cinayet mezarlatını değilim, hastanada olduğum müddetle dört defa olur paşasınca. Hak aktarmışam ve özüme cinayet yapmışam. Yani samimi diyelim. O da bundan da artış düşüyor. Ama bu madde de öyle. Bu maddenin farklı kapıydı. İstintak kapıydı. Ben takmışam o maddeyi. Var. Bu... Neyse. Son sözümde... Mühterem hakimler. Bir cümleyle onu da demeye bağlı sayarız. Ki... Hem iktidai istintakta... Hem de mehkebe istintakında... Respublika Prokurorluğu'nun emektaşları esir heyyiyetinin üze çıkmasına açık aşkar mani oldular. Ben hayş ederim. Ne yapıyor bu adamın? Yani bu cümlede geçti. Bana o lazımdı birinci nöbete. Oraya düştüm. Ben bu sözüm. Eğer tarihçi bu kalacak, bu lazımdı mağdurcu nöbete. Bir de tekrar edelim. Hem iktidai istintakta, hem mehkebe istintakında Respublika Prokurorluğu'nun emektaşları esir heyyiyetin üze çıkmasına açık aşkar mani oldular. Ve zaman gelecek, esir heyyiyet bütün halde belli olacak. Bilmirəm. Onda hem müstəntiq Sabir Rəcəbov, hem bana 5 il iş okuyan, yox da 10 il okuyaydı, kapeydo dediğim maddeni, ruhşinas, neçin ruhşinas, o maddeyle 10 il okuyaydı, 10 il okuyabilirdi. Okuyaydı, ben razılaşardım. Uf deseydim bana da. Ama beni zorla bu deyilen, ben ifade dedim ki, o deyilen şeyler bana ağrıdı ki, ben ondan böyle. Ondan olmadığım halde, ben zorla üzül istiyorum, ben o tahta değilim ama beni zorla bu tahtasın diye ocağa yandırmam yeri. Ben tahta değilim, ben demir edeyim. Tahta değilim. Ben istiyordum, ben demir olduğumu bilip, demir kimi beni daha eski ocağa. Hakkı bilmiyorum. Ve onda sizin, ben başka demem, vicdan azabınız olacak olmayacağını ben bilmiyorum. Bu hakikatin açılmasının açık aşkar mani olduğunuz. Açık aşkar Sabir Rəcəbov da, şahsen siz de, bu da demek ki, bu Respublika Prokurorluğu'nun, şimdi Eldar Həsənovdan gelir, Xanlar Vəliyevdən gelir, İsi, Səmərcək Osmanlı ondan gelir, bilmir. Kimden geldi bilmir. Bilirəm ki, bu istintakın gelişinde de, məhkəmi istintakında da prokurorluk tarafı əsil hakikatin açılmasına maksimum mani olur. Ve vaxt gelecek soru, narahat olur. Ev yok. 5 yıl yatacağım, 5 yıldan korkmuş. Öterim hakimler. Eğer ben Meryem Korma'ya salınmış bir Şuşa hesap olunsa, benim dostlarım Kurban'la Cemal Şehrin'le bu tuvaldaş hesap etsek, bu daş parçası kabul edin ki ona çok mövkem değdi ve ben sındırdım. Bir neçisliğe bölünmüş ama. Bilmiyorum, belki kohum, kardeş, aile, uşaq ben sizden bir yere girmek isteyen sizden çalıştırıp size derd olsun Türk'ü buraya benzetmek diye. Ama Cenab-ı Prokuror size çok ağır bir çekiyoruz al. Tersi deyip ki, sınmış şuanı el akıştaki. El akıştaki. Bir yere birleştirmem bir şuan. Niye? Vizyon görürüm ki, iki cenneferin bu müddette prokurorla görüştüğü bana bir çıkar. Allah sağ olasın. O iki neferle, yani şöyle olsaydım bilirdiler ki, ağlamış. Ama ben neye göre bilmem. İlk günden mühterem hakimler. Sizin hakkını ve adaletine mehkemen aparmağınız
imkan yaratmanız, hemen söz demeyen imkan yaratmanız. Ben de böyle tesevvür yazdım ki siz vicdanlı insanlardan diyorsunuz. Yanıramsa bilmiyorum ama her hesap edelim. Ve aslında siz biz sanmıyoruz şey biliriz ki insan talihine hüküm vermeye yegane kadirdir ve Allah Teala. Ve yerde ise bu hüküm vermek salahiyeti, insan talihine hüküm vermek salahiyeti mühterem hakimler size verir. Ve ben inanmıyorum siz kabul edebilmeyesiniz ki bu manada siz Allah'ın nümayendesiniz ve Allah'ın nümayendesi kimi bırakacağınız sehfi Allah size bağışlayacak. Ben 1986 yılında ailem fitnesinde hasta yaptım. Oraya gitmiştim. Akşam kohum evinde yemek hazırlandım. Hastafaneye parmak için. Maşından çıkmadım, maşını koydum. Hava biraz istedi. Kurdum yolum bir anda maşını gözlerim, taksi geldi. Yandan hana, hepimden 40 dakika durandan sonra bir taksi geldi. Oturdum maşına sonra kimi, bu gözüye sağlığımda oldu, doktor. Garibadır, taksi niye böyle azdır kitlesi? Uzun söhbet de, teyze uzun söhbet de, bir yol boyu. Taksi şoförü, dedi ki, taksi şoförlerini gece otururlar maşına, ederirler, kolunu alırlar, öldürürler vesaire. Ama o da sonra hükümeti başlar. Gürcistan'da bir hükümet yoktu. Ama böyle çok garip bir tarzda baktı. Dedi, Müşto. Hükümet tabi görmeli. Şimdi bir Gürcü, ben taksi Gürcünü öldürür. Şimdi bir prokuror Gürcü de o Gürcünü tutsun koysun ama Gürcünü kök yapsın. Bu taksi sürücüsü olan bir Gürcü fehlesinin, Gürcü milletinin, adil bir fehlenin düşüncesi bir şey olur. Ben o vakti o kadar da ehemmiyet vermemiştim ona. Ama son vaktiler olsun cemaat etsiz yazmamıştım. Ben ona masal verdim, bir sual verdim. Sizde en yakışır mektep var mı? Dedim, üniversite. Dedi, yok. Hansı ihtisas? Dedim, hukuk. Dedi, bak. Ama bizde, Tiflis'te hukukta nidastatk olur. Tarihten, zattan nidastatk. Konkurstan keçmeyenler keçirirler hukuka. Çünkü bizde hiç bir Gürcü prokuror olup, müstentik olup o biri Gürcünü tutmak istemir. Ama bunu katiyen demek istemiyorum ki cinayetkarlar kenarda kalsın. Cinayetkarlar bağışlansın. Cinayetkar tutulsun. Ama Azerbaycan'ın vatandaşların sehve göre, noksana göre zorla onu cinayetkar hesap edip hapishaneler doldurmak en azı bir Azerbaycanlı kimi vatandaş kimi yaraşan alıyor. Bütün bunlara bakmıyor. Yüz İrem. Burada böyle bir sual ben. İrem İrem. Sıra bu yerinde. Bütün mehkeme istintakından tam subuttur. Şimdi dan taraf bunu etraf elemese de bu subuttur ki ben hakikaten bana verilmiş suikastla bağlı malumat hakkında gelip kim demişim daha doğrusu suikaste gelenler ve onların terör elemek yok oyun oynayıp kazanmak fikirleri hakkında olduğu kimin demişim ki ve bu bana değilim ben demişim ben eşitliğim cinayet hakkında malumatı vermişim. Şimdi bu, ben bilmemişim bu yalan olduğunu ama bu sorudan yalan çıktığına göre ben de katılıp gözüne 178. maddene iddiam olmuşum. Şimdi 5 yıl hapse olmuşum. Gelin, mesela o bir tarafından bakalım. Cemalettin Ahmet Osman'a bunu almak dileriz. Böyle, bende böyle haklar var. Ben hiç tuturam eşit işini demiyorum. Sonra Kurban Mehmet Osman'ı görsün, Kurban Mehmet Osman'ı görsün.
böyle həqiqətən doğrudan tutaq ki var, terrorçu gəlir. Gəliblər, biz qabaq çox iş eləməsək, qorxuraq nəsə hadisə olar, cinayət olar. Gör əlaqəm var, bunu yar, çatır. Və mən durunam, çıxıram, gedirəm, gedirəm mənim. Getdim evə. Sonra bir cinayət başlayır qədər. Və gəldi Qurban Məmmadov, elə alıncı Qurban Məmmadov dedi ki, mən bu barədə təlimatlı olduğu demişdim. Mənə çıxardılar. Təşkilatçı maddənin qoyasını verirəm ki, niyə məlumatım olur, gəlib deməsin. Mən sual verim. Mən hansı hərəkəti eləməliydim ki, həbs olmayayım. Mən möhtərəm hakimlərdən, hörmətli prokurordan bunun cavabını soruşardım məhkəmənin gerisində. Soruşmadım. Çünki bu cavabsız bir sualdır. Yoxdur bu sualın cavabı. Yəni, mən əslində bir hərəkət eləmişəm. Mən cinayət eləməmişəm. Mənim bircə səhvim olur. O da ayın biri gecəsi. Belə bir ağır söhbətin içində mən gələ içki içməyirəm. Bizdə ki, həftələrlə, aylarla vəzən iç, pul da tapıram içəmə. Onda da içməyə də bilərəm. Söhbətimi eləmişdim, sözümü demişdim. Belə fikirləşdim ki, daha şey olur. Oturum üçün, içəmdən sonraki adına söhbət. O söhbət yazmasın, sonra mənim yeganə nöqsanım budur. Ya bu nöqsana, bu səhifə görə məni belə bir ağır iddiamla cinayətkar etsə görəmək. Bəyat dedim, özdə hansı bir şəxsiyyətə qarşı mən oyun qurulmanda iştirak eləmişəm. Bu... Neyse. Bütün bunlara baxmayaraq, hörmətli hakimlərin, tanrının yerdəki bu nümayəndələrinin hökmünü qəbul etmək, ona əmr etmək şəxsən mənim borcumdur. Hər kəs elədiyi günaha görə Tanrının hökmündən qorunsun. Heç olmazsa hökm çıxararkən mən ölkəmdə möhkəm hakimdir. 7 yaş uşağın olmasına, özümün məcbur köşkün olmağıma, ailədə yeganə qardaş gətirən olmağıma, ziyalılığımı, bundan əvvəl məhsus olmadığımı, bu hadisədə bilərəkdən iştirak eləmədiyim, cinayətin vaxtında açılmasında göstərdiyim səmimiyyətimi, ən nəhayət, Azərbaycanın müstəqilliyi uğrunda təmənnatsız xidmətini ədə olmanızı xahiş edir. Və sözümü Peyğəmbər sizəsi insan, xalqımızın və bəşəriyyətin böyük oğlu, əsr ziyalı akademik Qudu Məmmədov çağırdığı bir bayatını yetinlaşdırmaq istəyir. Sərim Akınım, mən heç var, heç kəsə yük olmamışam. Yoruma görə bu bayatını öz çıxışıma sonuna seçmişəm. Əlim köməyim olsun. Elim köməyim olsun. Məni elimə yük eləsəniz, ölüm köməyim olsun. Yaxşı, mənə bir çabaya baxsın da. Kitab mübarəkdir. Bayramız mübarək. Nə vaxt deyiniz, qabiz gün, nə vaxt deyiniz? Birinci günə. Nə vaxt orada mənə gəlsin, burada mən böyük özətəyəm. Gəlsin, gəlsin, gəlsin. Dəhmətli bunun orada bir şey soracağım. Dəhmətli bunun orada, orada gəlsin, dəhmətli olmaz. Bunda söylüyorum. Bunda kamera söylüyorum, çünkü o çok söylüyor. İnsan söylüyor. Yanına gel, yanına gel. Son sözde. Yanına gel. Bugün bir ay 11 gün. Ben de aksakallı olmuşum. Bulara. Yani bir ay bakmara aksakallı gene çağrışma gelmeye aldım. Bulara. Bugün bir ay 11 gün mülakiye başı gelir. Burada iştirak edin adamın bulabaki bir günlüğünde iştirak edin. Geç. Bilesi de belki gelen de var bir adamın. Mahkeme terkif değinildi, müttehemler değinildi, müdafiyeçler de geldi. Sıcamaktan mümkün dövü onu açıp koymadı, bağlı koymadı. Sen güveyinden de var kolu dövde. Birincisi odur ki, ve göre mehkeme, Rasulullah, sana hansı hakikati söylenen mehkemede ne zaman şeyler? Yani katiyen mehkeme kaldım sen. Bura bak sen. Prokuroru organları. Bura bak, bura bak sen. Siz ve müstehler. Bura bak sen. Adam sedefli olan. Meğer olduğu şeyi hep çoğunluğu için demişim. Bundan dolayı da tanışır ki burada hamsızlık. Ben de bak bu tutma var aslında. Çünkü her an özün içinde derdi var. Her an özün rahmanı rahmet var. Bunlar olan şeyler kalmıyor. Gözüm ben tabii şeyler için bakmam şimdi tanıştığımda. Ancak iki şey bu zaman da koyduysun. Korkun eğer bana jurnalistler de başkası koyduysun ki. Bak o hansısı hareketiyle
bu 41 gün içerisinde, 41 gün içerisinde mahkeme, prokuror sana hangi hakikati demeyi imkan verir. Bu bir. İkincisi de o bayağı dediğim ki prokuror için evvelle görüyor. Prokuror bu kadar alnı açık adamdır ki. Sen bu arada prokuror oldu. İşte, bilirim ola. Sen hiç kimden bırakmıyorsun. Yanında sakladın. Buna bakmıyor. Hiç kimden, hiçbir testten, hiçbir sekmeden bir problem yok. Bak o iki nefer etmeli mi? Koy bu cemaat bilsin ki kim bu adam görecek, benden görecek. Eğer bunları demezsen kulak asacaksın, vicdanın seni zora atacak bunlar. Bana dahil yok, ben istemiyorum, kulak asacaksın. Ben soru verdim bunu size. Hiç bir şey değil. Ancak bu cemaat oturur burada, cemaat oturur burada. Ona göre sorursun ki, o adamın adı mı? Yok. O adamın adı mı? Mahkemenin ilk günlerinde Cemalettin Ehmetov soruşup ki ne alakaları var? Birin deyiklerim, bunu buyurdu. Birisi kulak asıyor. Özüm bildin ki kim? Kulak asıyor. Özüm bildin kimdi? Ben kulak asıyorum. Ben hiçbir şey bilmiyorum. Cemalettin Ehmetov diyen adam da... Ama bilsin. Ha? Yatsan yukuma girmeyen adamlar hakkında danışırsın. Yukuma girmedi, ben bu. Canım bunu özür isterim. Prokuror muhtemelen sohbeti kim öyle bir samimi insanın sohbeti. Özür isterim. Mesela maçın vakt geçse de çok daha şey. İnsan kimi diyelim lan? İttiham kimi diyelim? Yok. Bunu çek. Ya da sual veririm, ben diyecek şey yardımcı sağlayacağım.